أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين اللهم اجعل صيامي فيه صيام الصائمين وقيامي فيه قيام القائمين ونبهني فيه عن نومة الغافلين وحبلي جرمي فيه يا إله العالمين واعف عني يا عافيا عن المجرمين Peygamber alı, Peygamber'e salavası çeder. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allah'ın salamı olsun siz aziz, değerli, mühterem, böylerime, azizlerime. Sübhün bu çağında Allah evine toplaşan herkese. Allah'ımızdan dileyek, boynumuza minnet koyarak, ömrümüzden fırsat vererek bu rahmet, bereket, mağfiret ayında, tövbe, istiğfar ve peşmançılık ayında bu günleri ve bu faziletleri elde etmemiz için bize bir daha ömrümüzden fırsat vermiş. Bunun için Rabbimize sonsuz hamdler, senalar, şükürler olsun ki biz bu anı, ömrümüzün bu çağını burada yox, başqa yerdə, başqa məkanda ola bilərdik. Amma hansısa əməlimizə görə, hansısa böyüklərimizin ya bizi istəyənlərin bizim barəmizdə, haqqımızda etdiyi bir duanın və ya bir savablı əməlin nəticəsində ömrümüz hal-hazırda Allah evində keçməklə daha da nurlanır, daha da müqəddəslənir. Bunun üçün doğrudan da dərindən oturub düşünmüş olsaq, Rəbbimizə biz nə qədər şükür eləsək azdır. Nə qədər şükür eləsək azdır. Yalnız Allahım, bu neymətin şükürünü sənə ifadə etməkdən acizən bunu etiraf edirəm deməklə qismən rahatlanmış və hüzur tapmış olarıq. Ənənəvi olaraq bildiyiniz kimi, neçə ildir ki, sübh namazlarında günün duasının şərhi və bu ildə Allah ömürdən möhlət verərsə, 10 və ya 15 dəqiqə, yəni 10 dəqiqədən az olmama şərti ilə və 15 dəqiqəni də çalışdığımız qədər aşmama şərti ilə qısaca bundan məqsəd günümüzü elə o kəlamlarla, o dualarla ruhən o cür başlayaraq və elə günü başa vurmaqdır məqsədimiz. İlk günümüzün duasında belə bir duala Rəbbimizə əl açaraq söyləyirik. Allahümme can siyamı fihi siyamə saimin. Ey mənim Allahım, mənim bugün tutduğum orucu sənin üçün həqiqi oruc tutanların orucundan qərar ver. وَقِيَامِ ف۪يهِ قِيَامَ الْقَائِم۪ينَ Allah'ım, oyanaraq, yerimdən qalxaraq sənin üçün etdiyim ibadəti sənə həqiqi ibadət edənlərin ibadətindən qərar ver. وَنَبِّهْنِ ف۪يهِ اَنَّوْمَةِ الْغَافِل۪ينَ Allah'ım, məni qəflətdə yatanların, yəni qafillərin, yuxuda olanların, onlar ki, həqiqətləri görməz, sənə ibadət etməz, verdiyin nimətlərin layiqincə şükürünü yerinə yetirməz. Allahım, məni qəflətdə olanların yuxusundan, ya qafillərin yuxusundan ayıld, oyat deyə dua edirik. وَحَبْلِي ف۪يهِ وَحَبْلِي جُرْمِي ف۪يهِ يَا اِلَٰهَ الْعَالَمِينَ وَعْفُ عَنِّي يَعَافِيَنْ عَنِ الْمُجْرِمِينَ Allah'ım, günahlarımı bağışla. Ey günahları affeden Allah, ey o varlık ki, senden başka hiç kim benim günahımı bağışlaya veya affede bilmez. Amin. Ya Rabbel Alemin. Möhterem müminler, aziz müsallamlar, ilk İfadə sözün həqiqi mənasında insanı düşündürməyə vadar edir. Mənaya diqqət edək,
Allah'ım, mənim bugün sənin üçün tutduğum orucu sənin üçün həqiqi oruc tutanların orucundan qərar ver. Buradan düşünmək olur ki, onda elə oruclar var, elə oruc tutanlar var ki, o əsl həqiqətdə Allahın tam istədiyi deyil. Əgər oruc növlərinə baxmış olsaq, yəqin ki, bizlər də analiz və təhlil eləsək, onun savab və fəzilət dərəcələrini özümüz də görüb və bilə bilərik. Məsələn, baxsaq, ümumi oruc tutanların orucu var. Yəni ki, bu orucu hər kəs, oruc tutan hər kəs bu prinsipə əməl eləyir. Yemək və içməkdən qalır, amma digər işlərlə elə adi günlər necə oruc halında da elə. Məsələn, adi vaxtda əgər yalan danışarsa, inşallah ki, oruc tutur, yalan danışmaz. Amma belə olanlar da var da, bu kəlamdan bu çıxır. Məsələn, yemək və içməkdən özünü qoruyur, amma oruc halda yenə qeybət eləyir. Görsən, oruc halda yenə onun bunun sözünü danışır, böhtən atır, suizən eləyir. Və yaxud, məsələn, xoşa gəlməz ifadə deyir. Oruc vaxtı, məsələn, başqasına əl qaldırır, vurur, zülm eləyir. Yəni, bir sözlə, oruc olmayan vaxtı nələri edirdisə, oruc olanda da onların hamısını edir. Məsələn, naməhrəmə baxmaqdır, musiqi dinləməkdir və s. Yəni, o haram işləri. Bunların hamısını da edir, yalnız yemək və içməyə gələndə deyər ki, mən orucam, yox, olmaz, bilmirsən orucam. Yəni, büsbütün yemək və içməkdən başqa bütün yasaq və qadağaları edər, amma yalnız yemək və içməkdən özünü. Buna somul am, yəni ümumi insanların tutduğu oruc deyərlər. Amma bir də somul xas var, xasul xas var, mərhələlər var orada. Amma xüsusi insanlar görürsən ki, onlar bütün bədən üzvləri ilə, yəni gözün də orucu, qulağın da orucu, bütün əl, ayaq, fikrin, zehnin, ruhun, büsbütün baxırsan ki, insan öz həyatında təkcə yemək içməklə deyil, büsbütün mənəviyyata qərq olmuş halda oruc olur. Bu zaman o həqiqi oruc tutanların orucu baş verir. Ona görə ilk günümüzdə belə bir duala başlayırıq ki, Allahümmə can siyami fihi siyamə saimin. Ey mənim Allahım, mənim bugün tutduğum orucu sənin tutduğum, sənin üçün həqiqi oruc tutanların orucundan qərar ver. Yəni, sıradan bir elə yemək və içməkdən özünü qoruyanların orucundan yox. Yəni, sanki bəndə oruc olan ilk günü, birinci günündən Allahın rizayətini, Allahın razılığını əldə edəcək şəkildə oruc olmağı Allahdan istəyir. Və ikinci buyurur, وَقِيَامِ ف۪يهِ قِيَامَ الْقَائِمِينَ Allahım, yuxudan ayılaraq və duraraq sənə ibadət etməyin o şirinliyini mənə daddır. Deməli, buradan bir, sanki bir mənəvi mesaj alırıq ki, sübhün özünə məxsus, yuxudan qalxmağın özünə məxsus bir mənəvi abu havası var. Bəzən elələri görürsən, o başlansızlıq orucdur. Şərən fikri baxımdan o başlanlıq imsak sahur indi necə deyiriksə, el arasında adətən o başlanlıq daha çox bizim dilimizdə işlənir. İndi sahurdur, imsakdır, o başlanlıq etmədən də sən oruc ola bilərsən. Amma o başlanlığa qalxmadan yatıb qalıb namaz qəzaya gedə bilir. Yəni bu ibadət etməklə digər bir oruc ibadətini yerinə yetirməklə, amma digər, indi ola bilər biri namaz qılmır, oruc tutur, Allah qəbul eləsin, Allah nəsib eləsin, elə orucu ilə yanaşı, namazı da olsun. Amma hər halda mənim qalxaraq
sənin üçün etdiyim ibadəti, yuxudan oyanaraq, qalxaraq etdiyim ibadəti sənə ibadət edənlərin, sənin üçün həqiqi ibadətdə olanların ibadətindən qəbul et deyilməsi bir daha sübhə qalxmağın, sübh çağı oyanmağın fəzilətindən xəbər verir. Yəni ki, əgər insan sübh çağına oyanırsa və ibadətini edirsə, bilirsinizmi? Təbii ki, biz namazları sübh, günorta, axşam, sübh, zöhr, məqribdə savab və fəzilətdən fərqinə varmırıq. Amma gəlin səmimi itiraf eləyək ki, fiziyoloji cəhətdən sübh çağı qılınan ibadət günorta ilə axşamdan fərq eləyir. Günorta oyaqsan, məsələn, tutaq ki, saat 8-də işə gedirsən, nə bilim, 7-də işə gedirsən, 5-də qalxıb, biraz namazdan qabaq bir gecə namazı qılasan və yaxud elə 6-ya, məsələn, bugünkü Bakı vaxtı ilə, məsələn, 05:36-da qalxıb, namaz qılıb, təzdən yatıb, oyanmaq, durmaq, bu biraz əzm istəyir, insanda iradə istəyir. İndi qarşı yaz, qışın son günləri, yazın artıq gəlişidir də, yuxunun şirin vaxtı, biraz imanı qəvi, möhkəm iman istəyir ki, isti yorğanın altından qalxasan, biraz hələ evdə qılsan, biraz. Amma indi durub yağışda havada məscidə gələsən, yağış yağa yağa, soyuq və s. Bunlar həqiqətdə biz demirik ki, elə bura gələnlər elə ən yüksək iman sahibidir, gəlməyənlər zəif elə başa düşülməsin. Amma həqiqətdə bu belədir. Yəni ki, bəzən də görürsən ki, nəfsimiz bizi o daxili düşmənimiz ad qoysaq nəfsimizə, ilk günləridir. İndi məsələn, fikirləşir, hələ hava soyuqdur, büyündə yağış yağır, hələ qabaqda 29 gün vardır, gedərəm, edərəm. Amma mən öz şəxsimə deyirəm, hələ 29 gün bu həyatda olaq olmayaq, Ramazanın mübarəki çıxaq çıxmayaq, o məlumdur. Amma gəlmə imkanım varsa, bunları qənimət bil. Və üçüncü duamızda buyururuq ki, وَنَبِّهْنِي فِيهِ اَنَّوْمَةِ الْغَافِلِينَ Allahım, məni qafillərin yuxusundan, qəflətdə olanların yuxusundan ayır. Çünki qəflət doğrudan da insan sanki baxır, gözünün qabağındadan mı görmür? Eşidir, eşitdiyi sözün fərqinə varmır. O səbəbdən Allahım, gördüyümdən və eşitdiyimdən nəticə çıxartmağı mənə nəsib et deyə və qəflətdən ayılaraq bütün sənin üzərimdə olan itaət ediləsi məsələləri əmr etdiklərində sənə müti olmağı və nəhy etdiklərində çəkin dediklərində çəkinərək sənə həqiqi qul olmağı mənə nəsib et. Və sonda buyurur ki, və mənim günahlarımı bağışla. Ey günahkarların günahını bağışlayan Allah. Çünki Allah o varlıqdır ki, məsumlarımızın dili ilə desək, Allahım, mən günahkar olduğumu etiraf eləyirəm və gəlmişəm sənin huzurundayam. Sən o varlıqsan ki, məni bağışlaya bilərsən. Məni sən bağışlamasan, bəs kim bağışlayar? Və sən məni bağışlasan, niyə bağışladın deyə səni mühakimə edən bir varlıq da olmaz. Yəni, mən günahkar olduğumu söyləyirəm, etiraf edirəm. Amma mənim günahımı sən bağışlasan, niyə bunu bağışladın deyə sənə deyən olmayacaq. Odur ki, Allahım, Rəhman və Rəhim sifətinə xatir etdiyim günahları bağışla. Amin, ya Rəbbəl, aləmin. Allahım, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan və sənə nisbəti verilən mübarək Ramazan ayında bizə ay boyunca o gücü həm mənəvi, həm fiziki baxımdan o gücü, qüvvəti ver ki, bu ay boyunca sənin bizdən istədiyin şəkildə sənə ibadət edək, Quran oxuyaq, dualar edək və günahlarımızı bağışlada bilək. Amin. Ya Rəbbəl, aləmin.
Peyğəmbər alıb. Peyğəmbərə səlavat-ı şükür edək. Allahumma